Şagirdlər, orta sürət hərəkətin nisbiliyi mövzusuna dair testlərə baxırıq. Birinci sualla başlayaq. Mexaniki hərəkət zamanı fiziki kəmiyyətlərdən hansı sıfıra bərabər ola bilər? Cavabımız yer dəyişməyə görə orta sürət. Bu sualla bir dəfə qarşılaşmışıq. Orada cavab yer dəyişmə idi. Ümumiyyətlə yer dəyişməyə görə orta sürət sıfıra bərabər ola bilər. İkinci, avtomobil Bakıdan Şəkiyə qədər olan 320 km məsafəni 5 saat müddətində gedir. Avtomobilin yola görə orta sürətini hesablayın. Ümumi gedilən və orta, yəni orta sürətin düsturunu yazaq. Ümumi gedilən yol bölünsün ümumi zaman. Ümumi gedilən yolumuz nə qədərdir? 320 kilometr. Ümumi sərf olunan zaman 5 saat. Cavabımızı kilometr bölünsün saatını istəyib, ona görə dəyişmirik. Cavabımız olacaq burada 64 kilometr bölünsün saat. B variantı. Əgər sizdən metr bölünsün saniyə ilə istəyərsə, o zaman kilometri metrə, saatı isə saniyəyə çevirəcəksiniz. Üçüncü sual. Avtomobil Bakıdan Mingəçevirə qədər olan 280 km məsafəni 5 saat müddətində gedir. Avtomobilin yola görə orta sürətini hesablayın. V orta bərabərdir. Ümumi gedilən yol 280, sərf olunan zaman 5 saat. 280-ni 5-ə böldükdə burada olunacaq 56 km bölünsün saat. D variantı. Dördüncü suala baxırıq. V1 bərabərdir 6 metr bölünsün saniyə, V2 bərabərdir 8 metr bölünsün saniyə olduqda birinci avtomobilin ikinciyə nəzərən sürətinin modulunu hesablayın. Yəni V1 2-ni istəyir birinci avtomobilin ikinciyə nəzərən. V1-2 bərabərdir modulunu istəyir V1 çıxılsın V2. Əvvəlcə riyazi hesablama qaydasını sizə öyrədirəm, sonra daha rahat üsulunu baş salacağam. Birincinin ikinciyə nəzərən sürəti. V1-ə baxırıq. V1 x oxun, əgər mən bura bir dənə x oxu çəksəm, buna x oxu deyim. V1 x oxunun əksi istiqamətindədir. Onda modulda V1-in qarşısına bir mənfi qoydum, -6 çıxılsın. V2 x oxu istiqamətindədir, çıxılsın 8 modulu bağladım, bərabərdir. -6 çıxılsın -8, -14. O da moduldan çıxdıqda müsbət olacaq 14 metr bölünsün saniyə. Və ya yadda saxlayaq. Əgər iki cisim bir-birinə qarşıya hərəkət edirlərsə və ya əks istiqamətdə hərəkət edərlərsə, o zaman nisbi sürət zamanı hesablamaq üçün bu iki sürəti toplamaq lazımdır. Yəni sadəcə olaraq V1 üstəgəlsin V2. V1 6, V2 8. Onda nisbi sürət üçün V bərabərdir 6 üstəgəlsin 8 bərabərdir 14 metr bölünsün saniyə tapmış oluruq. 5-ci sual. Birinci riyazi hesablamasını göstərəcəm, sonra isə şifahi şəkildə izah edəcəm. V1 bərabərdir 10 metr bölünsün saniyə, V2 15 metr bölünsün saniyə olduqda birinci avtomobilin ikinciyə nəzərən sürətini tapın. Yəni, yenə birinci avtomobilin ikinciyə nəzərən V1 2 bərabərdir. Modulda V1 çıxılsın V2 bərabərdir. Modulu saxlayaq. V1 yenə x oxunu buradan çəkirəm ki, başa düşək. V1 x oxu istiqamətindədir, yəni müsbət götürdüm. Çıxılsın, V2 x oxunun əksi istiqamətindədir, yəni -15. Modulu bağladım, bərabərdir 10 üstəgəlinsin 15 bərabərdir 25. Və ya az əvvəl dediyim kimi, əgər qarşı-qarşıya və ya əks istiqamətdə hərəkət olarsa, sadəcə olaraq bu iki sürəti toplamaq lazımdır. Yəni 10 üstəgəlinsin 15 bərabərdir 25 tapmış oluruq. Gəlirik 6-cısına. İkinci avtomobilin birinciyə nəzərən sürətini modulu nəyə bərabərdir? İndi isə V2-1 istəyir. Birinci, yenə riyazi hesablama, sonra keçəcək şifahi şəkildə. İkinci avtomobilin birinciyə nəzərən, yəni V2-1 bərabərdir. V2 minus V1 bərabərdir. X oxumu çəkdim. V2-miz nə qədərdir? 90. Çıxılsın 80. Hər ikisi x oxu istiqamətindədir, yəni müsbətdir. Bərabərdir. Modulda 10, oradan da çıxacaq 10 km bölünsün saat. Və ya əgər iki cisim eyni istiqamətdə hərəkət edərsə, bu zaman nisbi sürətini hesablamaq üçün onların sürətindən, yəni böyükdən kiçiyə çıxmaq lazımdır. 90 çıxılsın 80
bərabərdir 10 kilometr bölü saat tapmış olursunuz. 7-ci sual. Eyni müstəvi üzərində hərəkət edən 5 müxtəlif cismin sürət vektorları təsvir edilmişdir. Hansı cismə nəzərən A cisminin sürətinin modulu ən böyükdür? Yəni sizdən nisbi sürəti soruşur. Nisbi sürətin ən böyük nə vaxt olurdu? Biz toplayanda nə vaxt toplayırdıq? Qarşı-qarşıya hərəkətdə və ya əks istiqamətdə hərəkətdə. İndi baxaq. Qarşı-qarşıya hərəkət var burada hardadır? 4. Cavabımız olacaq A variantı. Əgər sizdən ən kiçiyini soruşsaydı, nə zaman çıxırdıq? Nisbi sürət çıxdıqda kiçik olurdu. Nə zaman çıxırdıq? Eyni istiqamətdə hərəkətdə. Onda 2-ni seçəcəkdik. 8-ci sual. X oxu üzrə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Müşahidə başlanğıcından 3 saniyə sonra ikinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasını hesablayın. Baxın uşaqlar, 3 saniyə sonra, 3-cü saniyəyə baxın. 3-cü saniyədə hər ikisinin sürəti 10-dur. Və birincinin ikinciyə nəzərən sürətini istəyir. Yəni, V1-2 bərabərdir, V1 çıxılsın V2. 10 çıxılsın 10, nə alarıq? Cavabımız 0 almış olarıq. B variantı. 9-cu sual. X oxu üzrə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Müşahidə başlanğıcından 2 saniyə sonra birinci cismin ikinci cismə nəzərən sürətinin proyeksiyasını tapın. Yəni V1-2 bərabərdir. İkinci saniyədə hər ikisinin sürəti 10-a bərabərdir. 10 çıxılsın 10, cavabımız 0 olacaq. 10-cu sual. Əks istiqamətdə bərabər sürətdə hərəkət edən iki cismin hər birinin yerə nəzərən sürəti 2 dəfə artırılarsa, onların bir-birinə nəzərən nisbi sürəti, necə olar? Bunu soruşur sizdən. Deməli, tutaq ki, V1-2-ni soruşur. V1-2, birinci halda V1 çıxılsın V2-dir. İkinci halda V1-i 2V1 qədər artırdım, V2-ni 2V2 qədər artırdım. 2-ni mötərizə xaricinə çıxaranda V1 çıxılsın V2. Nə gördüm burada? V1 çıxılsın V2 onsuz da var idi. İndi isə 2 dəfə artmış oldu. Cavab 2 dəfə artar D variantı. Eyni istiqamətdə, üzrü sayın, sizdən əks istiqamətdə deyil 10-da. Burada V1 üstə gəlinsin V2. Burada da V1 yenə eyni ifadəni aldıq, fərq eləmədi. 2 vurulsun V1 üstə gəlinsin V2, yenə 2 dəfə artmış oldu. Yenə eyni ifadəni aldıq. 11-ci sual. Eyni istiqamətdə müxtəlif sürətlərlə bərabər sürətlə hərəkət edən iki cismin hər birinin yerə nəzərən sürəti 2 dəfə artırılarsa. Birinci halda V1 çıxılsın V2 idi. Bu birinci haldadır. İkinci halda olacaq 2V1 çıxılsın 2V2. 2-ni mötərizə xaricinə çıxarsam V1 çıxılsın V2. Yəni 2 dəfə artar. Cavabımız A variantı. 12-ci sual. 2 maddi nöqtənin sürətinin proyeksiyasının zamandan asılılığı V1x bərabərdir 5D və V2x bərabərdir 3D üstə gəlsin 2 şəklində verilmişdir. Birinci maddi nöqtənin ikinciyə nəzərən sürətinin proyeksiyasının zamandan asıllığını müəyyən edin. Nəyə nəzərən deyirsə, baxın, birincinin ikinciyə nəzərən. Yəni V1-2 bərabərdir V1 çıxılsın V2. V1-2 bərabərdir. V1-imiz nə qədərdir? 5D. Çıxılsın. V2-miz 3T üstə gəlsin 2. Mötərizədə yazsam və çıxarsam, onda 3T çıxılsın 2 olacaq. Çünki qarşısında mənfi olacaq. Buradan 5T-dən 3T çıxdıqda 2T çıxılsın 2. Bu ifadəmiz uyğundur A variantına. 13-cü suala keçək. Çay axını istiqamətində suya nəzərən 36 km/saat sürətlə üzən qayıq 600 metr məsafəni 50 saniyəyə qət etdi. Çayın axın sürətini hesablayın. Yuxarıdan yazaq. Deməli, çayın axın istiqamətində hərəkət etdiyi üçün sanki çay həmin qayığa bir növ sürət verir əlavə. Yəni, V qayıq üstə gəlinsin V çay. Zamana vursam, getdiyi məsafəni tapmış oluram. İndi çayın axın istiqamətində suya nəzərən bunu
metr bölünsün saniyəyə çevirək. Yuxarı ya da elə 36-nı saxlayırıq. Bura oldu 1000-ə vururam, bölürəm 3600-ə. Burada nə tapıram? Buradan 2 sıfırı sildim. 36 ilə 36 getdi. 7 nə qaldı bir dənə 10. Yəni 10 metr bölünsün saniyə. İndi yazıram burada. 10 üstə gəlinsin V çay. Neçə saniyəyə getdi? 50 saniyəyə. Bərabər oldu nəyə? 600-ə. Onda 10 üstə gəlinsin V çay bərabərdir. 650-yə böldükdə 12. V çay da tapmış oluruq. 12 çıxılsın 10. 2 metr bölünsün saniyə. D variantı. 14-cü sual. Çay axınının əksi istiqamətində suya nəzərən 36 km bölünsün saat sürətlə üzən qayıq 400 metr məsafəni 50 saniyəyə qət etdi. Çayın axın sürətini tapın. Az əvvəl tapdıq, bu 10-a bərabər idi. İndi qayıq gedir, çay onu yavaşladır. Əksi istiqamətdə axır. Onda V qayıq çıxılsın V çay vurulsun T olacaq gedəcəyi məsafə. İndi qayıq üçün 10, çayını bilmirəm, onu hesablayacağam. Vurulsun 50 bərabərdir 400. 10 çıxılsın V çay bərabərdir 8-ə. Buradan da V çayı tapmış oluram. 10 çıxılsın 8, 2. Cavabımız C variantı. 15-ci suala baxırıq. 5 metr bölünsün saniyə sürətlə hərəkət edən və uzunluğu 150 metr olan qatar nə qədər müddətə qarşıdan gələn 10 metr bölünsün saniyə sürətə malik qatardakı sərnişinin yanından keçər. Qarşıdan gələn, yəni qarşı-qarşıya hərəkət. Nisbi sürət üçün yazacağam. V bərabərdir 5 üstə gəlinsin 10, 15. İndi 15 vurulsun T bərabərdir 150-yə. Buradan da T'ni tapıram. 150-ni 15'e böldükdə 10 saniyəyə keçər. 15-də cavabımız olacaq B variantı. 16. Aralarındakı məsafə 600 metr olan iki avtomobil uyğun olaraq 12 və 8 metr bölünsün saniyə sürət ilə qarşı-qarşıya hərəkət edir. Yenə qarşı-qarşıya hərəkət. Ondan nisbi sürət olacaq 20. Nə qədər vaxtdan sonra onlar görüşəcəklər? Aralarındakı məsafə 600. Yəni 20 vurulsun T bərabərdir 600-ə. T də bərabərdir. Buradan 0, 60, 30 saniyə tapmış oluruq. Cavabımız olacaq 16 D variantı. 17-ci. 2 maddi nöqtənin hərəkət tənliyi x1 bərabərdir 2t üstə gəlsin 2 və x2 bərabərdir 2t üstə gəlsin 3 şəklindədir. İkinci nöqtənin birinciyə nəzərən sürətinin modulunu hesablayın. Aha, burada bir şeyi nəzərə alaq. Sizə koordinatın tənliyi verilib. İlk növbədə edəcəyiniz nədir? Sürətin tənliyini almaq. Sürətin tənliyini almaq üçün koordinatın tənliyindən tərtib teoremi almaq lazımdır. Onda V1 üçün tapaq. Bunu qırmızı ilə edim ki, qarışmasın. V1 bərabərdir. Teoreməsini tapsaq, burada olacaq 2 sadəcə. V2 bərabərdir. 3 də üstə gəlsin 3-dən, burada olacaq 3. İkinci nöqtənin birinciyə nəzərən, yəni V2 çıxılsın V1, V2 çıxılsın V1, 3 çıxılsın 2 bərabərdir 1 metr bölünsün saniyə almış oluruq. Cavabımız B variantı. 18. 2 maddi nöqtənin hərəkət tənliyi x1 bərabərdir -2t və x2 bərabərdir 4t kvadratı şəklindədir. T bərabər 0 ananda ikinci nöqtənin birinciyə nəzərən sürətini tapın. Baxın indi. x1 bərabərdir -2t. Teoreməsini tapsam, V bərabərdir, sadəcə olacaq burada -2. Üzr istəyirəm. V2 üçün hesablayaq. V2 teoremə tapdıqda üstü vururam qarşıya, olacaq burada 8t. İndi baxın, sizə 0 deyir, 0t yanında bərabərdir. 8-i 0-a vursam nə olacaq? 0. Və deyir ki, t bərabər 0 anında ikinci nöqtənin birinciyə nəzərən. Yəni V2 1 bərabərdir. V2 çıxılsın V1. V2'miz nə qədərdir? 0. Çıxılsın -2. Orada da edəcək 2. Cavabımız Y variantı. 18Y. 19-cu sual.
Avtomobil hərəkət vaxtının 1/4 hissəsini 8 metr/saniyə sürətlə, qalan hissəsini isə 4 metr/saniyə sürətlə getmişdir. Avtomobilin bütün yolda orta sürətini hesablayın. V orta bərabərdir. Ümumi gedilən yol bölünsün ümumi zaman bərabərdir. Ümumi gedilən yol üçün 2 dənə yazıram. S1 üstə gəlinsin S2 bölünsün T1 üstə gəlinsin T2. S1'in əvəzinə V1 T1 üstə gəlinsin. S2'nin əvəzinə V2 T2 aşağıda T1 üstə gəlinsin T2. Bərabərdir. Baxın indi. V1 T1 4/1 T üstə gəlin vurulsun 8. 4/1 T vurulsun 8 üstə gəlinsin. Biraz buranı səliqəli yazaq. Dəhşətli səliqəli oldu. 4/1 T vurulsun 8 üstə gəlinsin. Qalan hissəsini baxın, zamanın 4/1-i getdi. Yerdə nə qədər qaldı? 4/3-ü. Onda 4/3 T vurulsun 4 bölünsün 4/1 T üstə gəlinsin 4/3 T bərabərdir. Buradan qırmızı ilə üstündən gedəcəm. 4 ilə 8 getdi. Burada qaldı 2. Burada oldu 2T üstə gəlinsin. 4 ilə 4 getdi. Burada qaldı 3T. Yerinə yazdım 3T. 4/1 T üstə gəlsin 4/3. 4/1 üstə gəlsin 4/3 edəcək 1. Burada oldu sadəcə T. Yuxarıda olacaq 5T. Aşağıda olacaq T. T'lər getdi. Yerində qalacaq 5. Cavabımız 5 metr/saniyə. 20-ci sual. X oxu üzrə hərəkət edən cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. 4 saniyə müddətində cismin orta sürətini hesablayın. Ümumi gedilən orta sürət nədir? Ümumi gedilən yolun ümumi zamana olan nisbəti. Ümumi gedilən yolu hardan tapacağam? Qrafikin altında qalan sahə mənə gedilən yolu verir. Onda S bərabərdir. 5 vurulsun 4 bölünsün 2. Tapdıq burada 10. Yerinə qoyuram 10. Ümumi zaman nə qədərdir? 4 saniyə. Onu 4-ə böldükdə cavabımız 2,5 metr/saniyə almış oluram. Y variantı 21. V sürəti ilə hərəkət edən eskalator üzərində həmin istiqamətdə yerə nəzərən sürəti 3V olan sərnişin gedir. Sərnişinin eskalatorla bağlı hesablama sistemində sürətinin modulu nəyə bərabərdir? İndi gəlin bir bunu izah edim. Yerə baxdıqda, tutaq ki, bu olur, bir də saniyə. Tutaq ki, bu sizin eskalatorunuzdur və eskalator yuxarıya doğru hərəkət edir V sürəti ilə və burada bir dənə də bir adamımız var. Və bu adam da eskalatorla eyni istiqamətdə müəyyən bir x sürəti ilə hərəkət edir. Mən kənardan baxanda ikisi də eyni istiqamətdə getdiyi üçün sanki eskalator, sanki yox, elədir. Eskalator adamı sürətləndirir və mən onu hansı sürətdə görürəm? X üstə gəlinsin V bərabər gördüyüm hansı sürətdir? 3V sürəti. Onda buradan x bərabərdir 3V çıxılsın V bərabərdir 2V almış oluruq. Cavabımız C variantı olacaq. 22-ci sual. V sürəti ilə hərəkət edən eskalator üzərində həmin istiqamətdə eskalatora nəzərən sürəti 3V olan sərnişin gedir. Sərnişinin yerlə bağlı hesablama sistemində sürətinin modulu nə qədər, demək, sürətinin modulu nəyə bərabərdir? Yenə indi sizə eskalator verilib, V sürəti ilə gedir. Eskalatora nəzərən sürəti 3V-dir. Yəni bu adamın sürəti 3V-dir eskalatora nəzərən. O zaman yerə nəzərən sürət nə olacaq? 3V və 4V almış oluruq. Cavabımız Y variantı. 23. X oxu üzrə hərəkət edən cisimlərin sürətlərinin proyeksiyalarının zamandan asılılıq qrafikləri təsvir olunmuşdur. A cisiminin hansı cisimə nəzərən sürətinin modulu ən kiçikdir? Nisbi sürətin ən kiçik olduğu hal nə zamandır? Eyni istiqamətdə olan hərəkət və sürəti özünə ən yaxın olan sürət.
Baxıram indi A cismi x oxu istiqamətində hərəkətdir. Ondan mən x oxunun əksi istiqamətdə hərəkətlərə baxa bilmərəm. Yalnız x oxu istiqamətdə hərəkətlərə baxacağam və ona ən yaxın sürət hansıdır? 1. Cavabımız B variantı. 24. İki cismin yerdəyişməsinin proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Qrafiklərdən hansı ikinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasının zamandan asıllığını ifadə edir? İkinci cismin birinci cismə nəzərən, yəni V2 çıxılsın V1-i soruşur sizdən. Baxın indi. Sürət, burada qrafik nə qədər kəskindirsə, o zaman sürət o qədər böyükdür. Yəni mən buna V1 desəm, buna V2 desəm, aydındır ki, V1 böyükdür V2-dən. İndi sizdən nisbi sürətini istəyir, hansı ki V2 1 istəyir. V2 bir nədir? V2 çıxılsın V1. Mən kiçikdən böyüyə çıxanda nisbi sürəti mənfi tapmış olaram. Yəni x oxunun əksi istiqamətində hərəkətmiş kimi görünər. Bu da bizə uyğundur A variantına. 24A. 25-ci suala baxırıq. X oxu üzrə hərəkət edən 5 müxtəlif cismin və A cisminin yer dəyişmələrinin proyeksiyalarının zamandan asılılıq qrafikləri verilmişdir. Hansı cismə nəzərən A cisminin sürətinin modulu ən kiçikdir? Bunu bir növ siz VT qrafiki kimi də belə yəni görə bilərsiniz. Belə deyək. Yenə bizə nə lazımdır? Ən kiçiyi soruşur. Eyni istiqamətdə hərəkət olmalı, yəni x oxu istiqamətində hərəkət, aşağıya baxmayın və özünə ən yaxın olan 1. Cavabımız 25Y variantı olacaq. 26-cı suala baxırıq. X oxu üzrə hərəkət edən 5 müxtəlif cismin və A cisminin yer dəyişmələrinin proyeksiyasının zamandan asılılıq qrafikləri verilmişdir. Hansı cismə nəzərən A cisminin sürətinin modulu ən kiçikdir? Baxırıq indi x oxunun əksi istiqamətində hərəkətdir. Onda x oxu istiqamətində hərəkətə baxmıram və sürətinin modulu ən kiçik nə zaman olacaq? Ona ən yaxın olan 5-cidə cavabımız C variantı. 27. Cismin hərəkət tənliyi x bərabərdir 10 üstə gəlsin 5t şəklindədir. Hərəkət tənlikləri verilmiş hansı cismə nəzərən bu cismin sürətinin modulu ən böyükdür. Baxırıq. Sürətimiz belə deyək, x oxu istiqamətində hərəkətdir və v bərabərdir 5-ə. Ən böyük istəyirsə, artıq x oxunun əksi istiqamətində hərəkətə baxmalıyam və sürətin ən böyük olduğu hala baxmalıyam. X oxunun əksi, bax bunlar B və Y x oxu istiqamətində hərəkətdir, lazım deyil. Baxmalıyıq A, D və C variantına. X oxunun əksi istiqamətində və sürətinin ən böyük olduğu hal C-dədir. Cavabımız C variantı. 27C. 28-ci suala keçək. 28. Cismin hərəkət tənliyi x bərabərdir 20 çıxılsın 10t şəklindədir. Hərəkət tənlikləri verilmiş hansı cismə nəzərən bu cismin sürətinin modulu ən kiçikdir. Baxırıq, x oxunun əksi istiqamətində hərəkətdir. V bərabərdir 10. Və biz ən kiçik olduğu üçün x oxunun əksi istiqamətində hərəkətlərə baxmalıyıq. X oxu istiqamətindədir. Bu da bunu da çıxdıq. Burada sürəti yoxdur. Bizə lazımdır ən kiçik üçün cavabımız B variantı. X oxunun əksi istiqamətində və sürətinin ən böyük olduğu hal. 29. Gəminin çayın axını istiqamətindəki sürəti 25 km/saat, axının əksi istiqamətində sürəti 14 km/saat olarsa, çayın sürətini hesablayın. Yaxşı. Axın istiqamətində V gəmi üstə gəlinsin V çay bərabərdir 25. Axının əksi istiqamətində V gəmi çıxılsın V çay bərabərdir 14. Mən bunu sistem tənlik kimi görüb qarşı-qarşı, yəni tərəf-tərəfə çıxıram. Tərəf-tərəfə çıxdıqda V çay çıxılsın mənfi V çay olacaq. 2V çay bərabərdir 11. V çay da bərabərdir 11-i 2-yə böldükdə 5,5. Cavabımız Y variantı alınmış olacaq. 30-cu suala baxaq. 30-cu sualın, Yaxşı. Şəkildə 3 avtomobilin sürətləri və hərəkət istiqamətləri verilmişdir. Avtomobilin birinci V21, ikinci V200 və üçüncü V3000 nisbi sürətlərinin modulları hansı diaqramda düzgün ifadə olunmuşdur? Uşaqlar,
Bunu bir də deyirəm, artıq siz bilirsiniz ki, qarşı-qarşıya olanı toplayırsınız, əks istiqamətdə olanda çıxırsınız. Amma yenə də riyazi üsulunu yazıram ki, nə zamansa qarşınıza düşsə bunu bu şəkildə mənimsəyə bilsəniz, elə axıra qədər də yəni yadınızda qalacaq. Birinci V1-2-ni birinci V2-1. V2-1 bərabərdir. Modulunu istəyirsinizdən V2 çıxılsın V1. Modulu da götür. Deməli V2 x oxu. Baxın, bura bir dənə x oxu çəkirəm. V2 x oxu istiqamətindədir. 100 çıxılsın. V1-imiz o da x oxu istiqamətindədir. 60 bərabərdir. 100-dən 60 çıxdıqda 40 metr bölünsün saniyə tapmış oldunuz. Bunu qoyduq bir kənara. Və ya sadəcə ikisi də eyni istiqamətdədirsə, nisbi sürət nədir? 100 çıxılsın 60 bərabərdir 40-a. İkinci V2 3 istəyib. V2 3 bərabərdir. Modulda V2 çıxılsın V3 bərabərdir. V2-miz x oxu istiqamətində 100 çıxılsın. V3-ümüz x oxunun əksi istiqamətindədir. Yəni -80. Bərabərdir. 100 üstə gəlsin 80. 180. Və ya sadəcə bir-birinə qarşı-qarşıya hərəkətdir. Qarşı-qarşıya hərəkət olduğu üçün nisbi sürət ikisinin toplanmasına bərabərdir. 80 üstə gəlsin 100. Bu qədər. 180. Üçüncü V3-1 bərabərdir. Yenə çəkirəm. V3 çıxılsın V1. Yəqin ki, artıq bunu öyrəndik. V3 bizə x oxunun əksi istiqamətində hərəkətdir. -80. V1-imiz x oxu istiqamətində hərəkətdir. Çıxılsın 60 bərabərdir. -140. O da bərabərdir. 140-a modulda müsbət çıxır. Deməli, birinci necə oldu? Birinci 40. İkinci 180. Və üçüncü də 140. İndi gedək variantlara baxaq. Birinci 40. Aha, ikinci. Elə buradan gördük C variantı. Cavabımız C. Otuz birinci suala baxırıq. Eyni müstəvi üzərində hərəkət edən 5 müxtəlif cismin sürət vektorları təsvir edilmişdir. Hansını cismə nəzərən A cisminin sürətinin modulu ən kiçikdir. Eyni istiqamətdə hərəkəti nəzərdə tuturuq. Cavabımız 2 olacaq. 31 C. 32. Başlanğıc koordinatları eyni olan və x oxu üzrə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamandan asılılığı təsvir olunmuşdur. Hansı zaman intervalında cisimlər bir-birinə yaxınlaşar? Aha, gəlin əvvəl bunu öyrənək, ondan sonra başlayaq. Baxın, burada bir-birinə olan məsafəni necə hesablayırıq? Məsafəni hesablamaq üçün V1-in qrafikin altında qalan sahə bizə gedilən yolu verir. Birinci cismin getdiyi yol, aha, bax budur getdiyi yol. İkinci cismin, bax bu T4 anına qədər. İkinci cismin getdiyi yol isə, baxın budur. Onu necə yazıram? Hansı daha böyükdür? S1 çıxılsın S2 kimi tapıram arasındakı məsafəni. Bu zamana qədər onlar arasındakı məsafə artır. Bəs məsafə nə zaman azalacaq? Bax, bu ifadə gördüyünüz ha, bunun əksini gördüyünüz an, S2 çıxılsın S1 gördüyünüz an məsafə azalmağa başlayacaq. Yaxşı, necə tapacağıq bunu? Gəlin baxaq. Birinci cismin getdiyi yol, indi buranı silim ki, qarışmasın. T4, T5 anına baxaq indi. Birinci cismin getdiyi yol nə qədərdir? Baxın, T4, T5 anına. Baxın, bu məsafədir. İkinci cismin getdiyi yol nə qədərdir? Bu hissənin tam altı daxil olmaqla. Onda arasındakı məsafə nə qədər olacaq? Artıq S2 çıxılsın S1 oldu. Böyükdən kiçiyə çıxıram. Aydındır. Deməli, T4 anına qədər cisimlər arasındakı məsafə artmaqda davam edir. T4 anından sonra cisimlər artıq bir-birinə yaxınlaşmağa başlayır. T4 anına qədər cisimlər arasındakı məsafə ən böyükdür. T4 anından sonra bu məsafə kiçilməyə başlayır. Ümid edirəm ki, anlaya bildik. İndi bizdən nə soruşurdu? Hansı zaman intervalında cisimlər bir-birinə yaxınlaşar? Əlbəttə ki, T4, T5 anında. Cavabımız B variantı. 33. Aha, buna uyğun eyni suallardan var, işləyək.
Şəkildə başlanğıc koordinatları eyni olan və x oxu üzrə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamandan asılılığı təsvir olunmuşdur. Hansı zaman intervalında cisimlər bir-birinə yaxınlaşar? Baxın indi birinci, ikinci cismin getdiyi yol T4 anına qədər ən böyükdür. Baxın, hardan bildim? Getdiyi məsafə bax budur. İkinci cismin T4 anına qədər getdiyi məsafə, baxın, bundan ibarətdir. Onda S2 çıxılsın S1. T4 anına qədər məsafə artmaqda davam edir. T4 anından sonra bu hissəni silək. Başa salmaq üçün. İkinci cismin getdiyi yol. Baxın, ikinci cismin getdiyi yol sadəcə budur. Birinci cismin getdiyi yol isə baxın, bundan ibarətdir. Onda hansı daha çox məsafə qət edir? Birinci cisim çıxılsın, ikinci cisim. Deməli, T4 anına qədər cisimlər yaxınlaşıb, T4, T5 anına bir-birindən uzaqlaşıb, T4, T5 anında isə artıq yaxınlaşmağa başlayıb. Hansı zaman intervalında cisimlər bir-birinə yaxınlaşar? Yenə cavabımız T4, T5 olacaq. Cavabımız C variantı. İndi 34-cü sual. Başlanğıc koordinatları eyni olan və x oxu üzrə hərəkət edən iki cismin sürətinin proyeksiyasının zamanla asılılıq qrafikləri verilmişdir. Hansı zaman anında cisimlər arasındakı məsafə ən böyük olar, yəni uzaqlaşmaqda davam edər. Baxın, daha bir də təkrar yazmıram. T4 anına qədər bu cisimlər bir-birindən uzaqlaşar, sonra isə yaxınlaşmağa başlayar. T4 anına qədər uzaqlaşar. Onda T4 anına qədər məsafə ən böyük olacaq. Cavabımız C variantıdır. 35-ci sual. Sürətlə hərəkət edən iki cismin yerə nəzərən sürət vektorları təsvir olunmuşdur. Birinci cismin ikinci cismə nəzərən sürətinin istiqaməti hansıdır? Bunun üçün əvvəlcə onları eyni bir başlanğıc nöqtəyə gətirirəm. Bu olsun mənim V1-im. Eyni bir nöqtəyə gətirək. Bu oldu V1. Və eyni bir nöqtədən V2-ni çəkirəm. Bu da olsun V2. Birinci cismin ikinci nəzərən sürətinin istiqamətini taparkən V2-dən V1-ə doğru vektor çəkəcəksiniz və bu vektorunuz olacaq B variantı. Aydındır. Əgər sizdən ikinci cismin birinci cismə nəzərən istiqaməti onu da soruşsaydı, onda bunun əksini çəkəcəkdiniz. 36-cı sual. Aha, lap yaxşı, eyni sual oldu. Düzxətlə hərəkət edən iki cismin yerə nəzərən sürət vektorları təsvir olunmuşdur. İkinci cismin birinci cismə nəzərən sürətinin istiqaməti. Yenə eyni bir nöqtəyə gətirilən V1-imiz var. V2-ni eyni bir nöqtəyə gətirdim. Rahat olsun bizə. İkinci cismin birinci cismə nəzərən deyirsə, artıq bu oxu ikinciyə nəzərən götürəcəm. Yəni başlanğıcını V1-dən qoyub V2-yə gətirəcəm. Bu oxunuz, bu vektorunuz hardadır? B variantında 36B. 37-ci sual. Şəkildə O nöqtəsindən hərəkətə başlayaraq çayın digər sahilinə doğru üzən 3 üzgüçünün sürət vektorları göstərilmişdir. Üzgüçlərin çayı keçmə müddətləri arasındakı hansı münasibət doğrudur? Uşaqlar, gəlin mən bunu sizə bir dənə başa salım. Deməli, biri var çayı keçmək, bir də var sahildə müəyyən qədər məsafə qət etmək. Çayı keçmək üçün sizə bax, burada sürətlər verilib. Nə etmək lazımdır? Onu 2, belə ən yaxşısı V3-ə ayıraq. 2 x oxu üzrə və y oxu üzrə proyeksiyaları ayırmaq. Bu olsun mənim x oxu üzrəm, bu da olsun y oxu üzrə, y. Sahildə qət etdiyi məsafə, baxın, bu xətt üzrədir. O tərəfə keçdiyi üçün buradan müəyyən qədər məsafə qət edəcək. Onda baxacam x oxu üzrə proyeksiyasına. Amma çayı keçmək üçün yalnız nəyə baxacam? Y oxu üzrə proyeksiyasına. Yaxşı, Y oxu üzrə proyeksiyasına baxıramsa, V1 üçün Y oxu üzrə proyeksiyasını götürsəm, bu oldu x oxu, bu da oldu Y oxu. Aha, nəyə bərabərdir? 2 dama. V2 onsuz da Y oxu üzrədir, x oxu üzrə proyeksiyası yoxdur, o da 2 damadır. V3 üçün ayırdım, o da 2 damadır. Deməli, V1Y bərabərdir V2Y bərabərdir V3Y.
çayın axma sürətinin burada önəmi yoxdur. Çayı keçmək üçün sürətlər bərabər olduğu üçün eyni zaman müddəti sərf olunmuşdur. Cavabımız A variantı. İndi təkrar geri qayıdıram. Əgər sizə sahildə məsələn hansı nöqtədə çıxar deyə soruşsa, artıq sahildə qət etdiyi məsafədən söhbət gedir. Onda x oxu üzrə proyeksiyasına baxacağam. Buranı silim, başa salım. Yəni burada sahil boyunca hərəkətinə baxmış oluruq. İndi məsələn birinci üçün baxaq. Birinci cisim üçün. Artıq burada çayın sürəti mütləqdir. Çayın sürətinə baxmalıyam. Bunun üçün çayın sürət vektorunu gətirib məsələn birinci cisimin üzərinə qoydum. Üzərinə qoyduqda onda başlanğıcdan sona çəkdiyim ox mənim olacaq burada çayımın sürəti. Gəlirəm indi həmin istiqamətini götürürəm. Olsun bura A nöqtəsi. Yəni birinci cisim A nöqtəsində çıxacaq. Yaxşı, bəs ikinci cisimə? Gəlin ikinci cisimi götürək indi. İkinci cisim üzərinə çayı əlavə eləyək. Etdim. Bura çayı əlavə etdimmi? Bax buradan başlanğıcdan sona doğru xəttimi çəkdim, vektorumu. Bax bu istiqamətdə gəlib çıxacaq. Bax bu nöqtədə. Bura olsun B nöqtəsi. Yəni ikinci cismin B nöqtəsindən çıxacaq. Üçüncü cisim üçün də tapaq. Üçüncü cismin yenə üzərinə V çayı əlavə edim. Və başlanğıcdan sona doğru vektorumu çəkdim. Baxın indi mən bunu əgər uzatsam, yenə də biraz da uzatmalıyam. Deməli, buradan gəlib çıxacaq. Gəlib, bax bu nöqtədə C nöqtəsində çıxacaq. Aydındır. Yaxşı, necə bilərsiniz ki, C nöqtəsində çıxacaq? Ətraflı izah edirəm. Lazım olursa qarşıya keçərsiniz o bir suala, amma bunu başa düşmək lazımdır. Necə hesablamaq lazımdır? Burada olsa düz xəttdə bilirsiniz ki, tüppədüz gedəcək A nöqtəsinə çıxdı. Amma gəldim ikincisini hesablamaq üçün. Baxın indi, nə qədər gedib? 2 dama yuxarı, 1 dama sağa. Baxın ikinci üçün. 2 dama yuxarı, 1 dama sağa. Onda burada da eyni. 2 dama yuxarı, 1 dama sağa. B nöqtəsinə çıxmış olacaq. Gəlirəm indi. Üçüncü üçün yoxlamağa. Gəlib birinci harda çıxıb? Baxın, bu nöqtədə çıxıb. Bu nöqtədə çıxdı. Bu nöqtədə çıxması üçün necə edir? 2 dama yuxarı, 3 dama sağa. İndi bu nöqtədən 2 dama yuxarı, 3 dama sağa. Gəlib burada C nöqtəsində çıxacaq. Aydındır. Hesablamanı bu şəkildə aparsanız rahat bir şəkildə sahildə hansı nöqtədən çıxacağını tapacaqsınız. Amma sahili, yəni baxın, bu məsafəni keçmək üçün sadəcə olaraq Y oxu üzrə belə deyək, proyeksiyasına baxırıq. Burada isə hamısı bir-birinə bərabər olduğu üçün eyni zaman müddətində çıxacaqlar. Gəlirik 38-ci suala. X oxu üzrə hərəkət edən və başlanğıc koordinatları eyni olan iki cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafiki verilmişdir. Hansı zaman anında cisimlər arasındakı məsafə ən böyük olar? Baxın indi T4 anına qədər bu cisimlər bir-birindən uzaqlaşıblar. Yəni burada olacaq S1 çıxılsın S2. Bu T4 anına qədər də. T4 anından sonra isə S2 çıxılsın S1 olacaq. Yəni bu cisimlər bir-birindən yaxınlaşmağa başlayacaq. Sizdə məsafənin ən böyük olduğu an T4 anıdır. Cavabımız Y variantı. 39. Müşahidə başlanan anda bir-birindən müəyyən S0 məsafədə olan iki avtomobil sabit 2V və V sürəti ilə hərəkət edir. Hansı qrafik avtomobillər arasındakı məsafənin zamandan asılılığını ifadə edir? Baxın indi. Eyni istiqamətdə hərəkətdir. Onun nisbi sürəti nə olacaq? 2V çıxılsın V V-yə bərabərdir. Amma indi gəlin buna baxaq. Birinci bu cisim gəlib çatacaq. Birinci cisim gəlib çatacaq ikinci cisimə. V sürəti ilə. Çünki biz onu belə deyək, ikinci cisim onu V sürəti ilə yaxınlaşdığını görür. Nisbi sürətdə axı. Birinci cisim gəlib çatdı bura. Daha sonra isə gəlib onu keçməyə başlayacaq. İndi arasındakı məsafəni dediyi üçün birinci yaxınlaşır, yəni məsafə azalır, sonra isə getdikcə uzaqlaşmağa başlayacaq, məsafə artacaq. Biz baxacağıq birinci məsafənin azaldığı hala, sonra isə baxın C variantı.
Birinci aralarındakı məsafə azaldı, sonra isə artmaqda davam edəcək. 40-cı suala baxırıq. Çayın axın sürəti V çay və 5 üzgüçünün suya nəzərən sürət vektorları verilmişdir. O nöqtəsindən üzməyə başlayan hansı üzgüçü qarşı sahilə A nöqtəsində çıxar? Artıq A nöqtəsində çıxmağını soruşur sizdən. Yəni sahildə olan hissəni. Burada artıq siz yalnız Vx toplananlarına baxacaqsınız. Çayın sürət vektorunu əlavə etməyi yaddan çıxarmadan. Geri qayıdıram əvvəlki suala. Əgər bu çayı keçmə müddətini soruşsaydı, onda ancaq nəyə baxacaqdıq? Vy-ə. İndi gəlin belə edək. Bu hissəni götürdüm. Y koordinatı. Bu hissəni götürdüm. X oxu üzrə koordinatı. İndi baxıram hər birində Y koordinatları eynidir. Onda çay keçmə anları üçün T1 bərabər T2 bərabər T3 bərabər T4 və s. olacaq. Amma gəldim indi əsas sahildə hansı nöqtədə çıxar? Bax, onu gəlib çıxırıq. Necə edəcəyik? Üzərinə əlavə edək. Birinci cisim üzərinə V çayı əlavə etsəm 2 dama və mən buradan vektor tapsam başlanğıcdan sona doğru gəlib hansı nöqtədə çıxacaq? A nöqtəsində. Elə cavabımız 1 oldu. Kaş ki bunu axırıncı variantlarda verərdilər ki, o birlərini də hesablayardıq. Yəni indi hesablayaq tutaq ki, ikinci cisim üçün. Elə bilin ki, birinci cisim axırda verilib. İkinci cisim üçün hesablayaq. V çay 2 dama. Gəlirəm sonuna gətirib qoy. Buradan sonundan 2 dama çəkdim. Gəldi çıxdı burada. Başlanğıcdan sona doğru xəttimi çəkdim. Və bunu mən uzatsam, gəlib çıxacaq B nöqtəsində. Yəqin ki, hamınıza artıq aydındır. Məsələn, üçüncü üçün hesablasanız yenə eyni qaydada çay əlavə edəcəksiniz. 5 istiqamətində, baxın, bu istiqamətdə hərəkətlər davam edəcək. Aydındırmı? 41-ci suala baxırıq. İki cismin sürətinin proyeksiyasının zamandan asılılıq qrafiki verilib. Hansı qrafik ikinci cismin birinci cismə nəzərən sürətinin proyeksiyasının zamandan asıllığına uyğundur? Gəlin izahını verək. Necə edək bunu? Birinci T bərabərdir 0 anında götürək. T bərabərdir 0 anında V1-imiz onsuz da bərabərdir 5 metr bölünsün saniyə. V2-mizə baxaq ondan. V2 bərabərdir. T bərabər 0 anında 0-a. Onda bizdən ikinci cismin birinci cismə nəzərən soruşub. V2 1 bərabərdir. 0 çıxılsın 5 bərabərdir -5. Deməli, T bərabər 0 anında -5-dən başlayacaq. Birinci hissə. İndi isə müəyyən T anında, baxın, müəyyən bir T anında bu sürətlər bir-birinə bərabər olub. Yəni, T anında artıq T bərabər T yazım. V1-in bərabərdir 5-ə. V2-im də bərabərdir 5-ə. V2 1 bərabərdir 5 çıxılsın 5 bərabərdir 0. Onda qrafikdən heç baxmadan birinci özümüz qrafiki quraq. Deməli, T bərabər bu T oxudu. T bərabər 0 anında oldu -5. T anında nə olacaq? 0. Bu qrafik də bizə uyğundur D variantına. Beləliklə, nisbi sürət mövzusuna aid sual testləri bitirdik. Tez-tez videonu saxlamalı oldum səhhətimdə olan problemə görə. Kiçik səhvlərim olarsa nəzərə alın, mütləq aşağıda qeyd eləyin, onu düzəltməyə çalışım. Bir də qaldı bu mövzudan ətraflı cavab tələb olunan testlər, onu da gələn mövzuda izah edəcəm. Oldu, hələlik.